Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən dekabrın 28-də Respublika ərazisində 21 nəfər aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar edilib, saxlanılaraq yaşadığı evləri qaytarılıb. 15 nəfər barəsində isə Cinayət Məcəlləsinin 139.1.1 epidemiya əleyhinə və karantin rejimi pozulması maddəsi ilə cinayət işi başlanılıb. Hazırda istintaq araşdırmalar davam etdirilir. Şəmkirdə 2 mərtəbəli evdə yanğın baş verib. Şəmkir rayonunda ümumi sahəsi 150 kvadrat metr olan 2 mərtəbəli evin yanar konstruksiyaları 85 metr kvadrat sahədə yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, evin qalan hissəsi yanğından mühafizə olunub. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Vətən uğrunda medallı 18 yaşlı şəhidimiz. 30 illik vətən həsrətinə son qoymağı qarşılarına məqsəd qoyan, bu amal uğrunda qəhrəmancasına canlarını fəda etdilər. Elə 18 yaşlı şəhidimiz Səbuhi Məcidov da bu qəhrəmanlardandır. Xəbər veririk ki, vətən müharibəsi başlayanda Tərtər rayonunda en sayılı hərbi hissədə baş atıcı kimi xidmət edən Məcidov elə ilk gündən döyüşlərə atılıb. O, Suqovuşan və Talış kəndləri uğrunda qəhrəmancasına döyüşərək şəhid olub. Ölümündən sonra prezidentin sərəncamı ilə vətən uğrunda medalı ilə təltif edilib. Şəmkirdə yük maşını daşıdığı dərmanlarla birgə yanıb külə döndü. Şəmkir rayonu ərazisində Scania markalı yük maşınının yanar hissələri və banına yığılan dərman preparatları yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, yol kənarındakı kommunikasiya xətləri yanğından mühafizə olunub, yanğın söndürülüb.